17 saylı cəza çəkmə müəssisəsində tutsaq olan Milli Dövlətçilik Partiyasının sədri Nemət Pənahlının həyatına təhlükə yaranıb. Bu haqda fəaliyyətini dayandırmış Nota Bene qəzetinin keçmiş redaktoru Sərdar Əlibəyli Rətidə keçirdiyi mətbuat konfransında söyləyib. Onun sözlərinə görə, dekabrın 18-də Nemət Pənahlı karserə salınıb. Birinci dəfə dekabrın 6-dan 16-sına kimi karserdə saxlanılıb. Həbsxana rəhbərliyi bunu Nemət Pənahlının müəssisə daxili rejimi pozması ilə əlaqələndirir. Sərdar Əlibəyli, Nemət Pənahlının dekabrın 13-dən aclıq aksiyasına başladığını, şəkər xəstəsi olduğuna görə bu aksiyanın səhhət üçün təhlükəli olduğunu deyib. Onun sözlərinə görə, həbsxana rəhbərliyi Nemət Pənahlının daim təxribata çəkir. Rəhbərlik, Nemət Pənahlının dustaqlara qarşı ədalətsiz münasibətə sərt reaksiya verdiyini bilir. Dekabrın 6-da həbsxanada qarşı durma olub, əraziyə əlavə qüvvə çağırılıb, amma bu ictimaiyyətdən gizlədilir. Sərdar Əlibəyli demək olar ki, bütün dustaqların döyüldüyünü, Nemət Pənahlının isə 10 gün müddətinə karserə salındığını bildirib. İndi Nemətə qarşı təzyiqlər daha çoxdur, çünki Nemət bütün haqsızlıqları görür, buna dözə bilmir və dustaqları müdafiə edir. Mən həbsdə bu həyatı yaşadığım üçün bilirəm Nemətə hansı zülmlər verirlər. Nemət bu xalqa xoşbəxtlik arzulayan adamdır, belə münasibətə layiq deyil. Bu sözləri keçmiş müdafiə naziri Rəhim Qazıyev deyib. Mətbuat konfransını keçirməkdə əsas məqsəd həbsxanalarda və xüsusilə 17 saylı cəza çəkmə müəssisəsində dözülməz vəziyyət yaranması haqqında məlumat verməkdir. Biz ictimaiyyətin diqqətini məhbuslarla qəddar davranışa və Nemət Pənahlıya olan təhlükəyə yönətmək istəyirik deyə Sərdar Əlibəyli bildirib. Onun fikrincə, hakimiyyət Nemət Pənahlının ictimaiyyətə təsirini nəzərə alaraq onu aradan götürmək istəyir. Qeyd edək ki, Nemət Pənahlı 2011-ci ilin yanvarında həbsə alınıb, xuliqanlıqda bədənə xəsarət yetirməkdə ittiham edilərək 6 il azadlıqdan məhrum olunub.